Tədbirin məqsədi regionlarda fəaliyyət göstərən kiçik və orta sahibkarların maliyyə resurslarına çıxış imkanları, bu sahədə mövcud olan dövlət dəstəyi mexanizmləri barədə məlumatlandırılmasıdır. Bu, regional tərəfdaşların inkişafı layihəsi üzrə üçüncü tədbirdir. Region sahibkarlarımızı məlumatlandırmaq istəyir ki, maliyyə kanallarına necə daha rahat çıxa bilərlər, maliyyəni necə daha rahat əldə edə bilərlər. Məqsədimiz budur. Yəqin ki, layihə bundan sonra daha uğurlu formada davam edəcək. Növbəti layihəmiz Gəncə Qazaq İqtisadi Zonasında, ondan sonra işğaldan azad olunan ərazilərimizdə və sonra isə Naxçıvan Muxtar Respublikasında başlayacaq. Tədbirdə Xaçmaz rayon icra hakimiyyətinin başçısı, millət vəkili Sevil Mikayılova, Kobiyanın idarə heyətinin sədri Orxan Məmmədov, 200-dən çox sahibkar və dövlət qurumlarının rəhbərləri iştirak ediblər. Tədbirdə çıxış edənlər, ölkə başçısının sahibkarlığın inkişafına dəstək verilməsi sahəsində verdiyi göstərişlərdən və tövsiyələrdən danışıblar. Sahibkarlara göstərilən dəstək və xidmətlər, o cümlədən dövlətin güzəşli kreditləri, subsidiyalar, biznesin maliyyələşdirilməsi sahəsində yeniliklər, alternativ maliyyələşdirmə alətləri, özünə məşğulluq proqramının sahibkarlığa başlanılmasında rolu, eyni zamanda kənd təsərrüfatı məhsullarının istehsalı və emalı, istehsalçılara zəruri xidmətlərin göstərilməsi barədə məlumat veriblər. Əhəmiyyəti ondan ibarətdir ki, sahibkarlar ilk növbədə bir-birlərinin tanışlığı olur, öz iş fəaliyyətləri haqqında bir-birlərinin məlumatlar verirlər. Həm eyni zamanda öz məhsullarının xarici bazarların satışının təşkil olmasında, yerli bazarlarda satılmasında böyük bir addımlar atılmasına vəsilə olur. Elvin Qudrətov, Aydın Adıgözəlov, bugün informasiya proqramı üçün.